Herkese salam değerli izleyicilerim, kanalıma hoş gelmişsiniz. Haber verdiğimiz gibi müğənni Rəqsanə İsmailovanın, müğənni kızı Aysun İsmailovanın bir neçə gün öncə Eşkin adlı bəylə nişanı oldu. Aysun İsmailova nişanından ən möhtəşəm, ən gözəl, ən şirin görüntülərini sosial media hesabında izleyiciləri ilə paylaşır. Aysun'un bu paylaşımı hər kəs tərəfindən maraqla qarşılanıb. Onu sevənlər, bəyənənlər onun ünvanına təbriklər, xoş sözlər yazıblar. Aysun İsmailovanın nişanından sözü gedən görüntülərini sizlər üçün təqdim edirik. Buyurun, izləyin.